Salam aleykum. Hər vaxtınız xeyirli olsun. Hər birinizi salamlayırıq. Qardaşım Seyid Kamran. Və Kərbəlayı Füsanla inşallah. İnşallah Seyid, Allahın izni ilə 25 sentyabr Məşəd ziyarətinə yola düşəcəyik. İnşallah. Yerlər dolub. Növbəti ziyarətimiz barəsində nə deyə Növbəti bilərsən? ziyarətimiz, Məşəd ziyarətimiz 6-12 oktyabr aralığında inşallah baş tutacaq. 390 dollar hər şey daxil. Oteldə qalmaq, qida daxil, Allahın izni ilə getmək istəyənlər bizlərə müraciət edə bilərlər. Və onu qeyd eləyək ki, inşallah iki qardaş və bir də Rasim qardaş. İnşallah yola düşəcəyik İmam Rıza əleyhissalamın ziyarətinə. İnşallah. Bizi izləyin. Maraqlı paylaşımlar olacaq. Bir də inşallah Kərbəlayı Füsalonu da qeyd eləsin inşallah sizlər üçün 28-də hansı ziyarətimiz var Kərbəlayı? Ümrə ziyarətimiz var. İnşallah getmək istəyənlər bizlə əlaqə saxlasın. Gediş Bakı Mədinə, dönüş Ciddə Bakı. Bəli, birbaşa Peyğəmbərin hərəminə gediləcək. Bakıdan inşallah qayıdış da Ciddə Bakı olacaq inşallah. Qiymət Qiymət? 999 dollardır. Səhər axşam qidası daxil. Əhsən. Və Kərbəla Məşəd ziyarətlərimiz də var. Oktyabr ayının 6-sı, 12-si. Qiymət 690 dollardır inşallah. Bizləri izləmədə qalın. İnşallah yeni kampaniyalarla, yeni çıxışlarımızla hər birinizi təəccübləndirəcəyik inşallah. İnşallah.